keçid alım növbəti qonağımıza. Son illərin həm gəncləşən, həm də aktuallaşan problemlərindən biri olan damar xəstəliklərindən danışacağıq və bu mövzuda qonağımız Xətay Estetik Klinikasından dəvət alıb. Xətay Estetik Klinikasının həkim cərrah filibologu doktor Məhəmməd Əfəndiyevi dəvət etmək istəyirəm. Buyurun doktor. Xoş gəlmisiniz. Necəsiniz? Siz ilk dəfədir bizim efirdəsiniz. Bəyəndiniz studiyamızı. Təşəkkür edirəm və gələndə istəyirəm belə studiyamıza da kompliment desinlər. Çünki çox insanların doğrudan əməyi keçib bu studiyanın yaranmasında. Xuraman xanım, sizə də xüsusi təşəkkür buradan. Doktor, biz danışacaq bugün damar xəstəliklərindən. Və bu problem gəncləşib dedim. Gəncləşibmi? Yoxsa mən səhv bilirəm? Həqiqətən gəncləşib. Burada iki nüansı qeyd almaq olar. Gəncləşməsinin əsas səbəblərindən biri odur ki, gənclər daha çox oturaq işlə təmin olunurlar, ofislərdə və yaxud digər işlərdə. Yəni ki, fiziki işlərdən daha az məşğul olurlar. Plus və yeni müayinə metodlarını qeyd etmək olar. Məsəl üçün, daha öncə vaxtlarda bəzi müayinə metodları vasitəsilə bu xəstəliyi daha öncə taxmaq mümkün olmurdu. Lakin son vaxtlarda Doppler müayinəsi çıxdıqdan sonra daha gənc vaxtlarda da biz müəyyən edə bilirik ki, bu həmki bir şəxsdə bu problemlər var. Ümumiyyətlə, aşağı ətrafdan varikoz xəstəliyi vena sistemində olan problemdir. Bu aydındır və daha çox, ən çox da yayılır şəhər əhalisində. Şəhər əhalisində, kənd əhalisində nisbətən daha çox qeyd olunur. Burada yenə qeyd elədiyimiz kimi, onların keçirdiyi həyat tərzi, iş prinsipi və s. bunlar aiddir. Yəni ki, kənd cəmaatı fiziki cəhətdən, şəhər cəmaatı nisbətən daha çox məşğullar və daha aktivdirlər. Amma onlar da pasivləşmə doğru gedir, doktor. Bəli, və damarların elastikliyi daha çox olur, ayaq üstə durmaqdansa daha çox gəzirlər və s. bunlar qeyd eləmək olar. Ümumiyyətlə, mənə maraqlıdır. Əslində, bu diagnostikanın yaxşı olması bir tərəfdən yaxşı halı. Çünki bir problemi vaxtında aşkar etməyə kömək edir ki, daha ərkən dönəmdə aşkar etsək, daha gözəl nəticə əldə edə bilərik. Mənə maraqlıdır. Müasir damar cərrahiyyəsi bizə nə verir bugün? Yəni, bu damarların varikoz gedişlənməsinin müalicəsində nələr var, nə yeniliklər var? Belə qeyd edəkdir. Məsəl üçün, daha öncə, əgər xəstələr müraciət edirlərsə, məsəl üçün, belə bir pis vəziyyətdə, belə bir vəziyyətdə müraciət edirlərsə, yəni ki, bu artıq elə bir haldır ki, xəstədə həm kosmetoloji, həm də ki, funksional problemə yaradı xəstədə. Amma ki, son vaxtlar, məsəl üçün, baxsaq, məsəl üçün, qeyd edirik indi. Məsəl üçün, aşağı yaşlarda, belə vaxtlarda daha müraciət edirlər və müasir təbabət nəyi tələb edir? Məsəl üçün, bu vəziyyətlə digər vəziyyətin arasındakı olan fərqi tapmaq və buna daha düzgün yanaşmaq. Həm müayinə cəhətdən, həm də müalicəvi cəhətdən. Və bunların arasında çox böyük bir fərq var. Hər ikisinə diagnoz qoyulur. Aşağı ətrafı varikoz xəstəliyi. Burada bunların dərəcəsi və onlara yanaşma tərzi var, yəni ki, müalicədə. Aydındır. Demək, nə qədər tez müraciət etsək, bir o qədər, çünki bəzən deyirlər ki, çox xırdadır damar, indi getmə, nə inirsən, çıxanda gedərsən damarın. Əslində, belə deyək, siqnal, simptom hansıdır ki, mən artıq bir cərraha müraciət etməliyim? Çünki cərrah sözündən də qorxuruq. Bəli, qorxuruq. Razılaşaq. Çünki cərrah sözü gələndə ancaq kəsmək yada salırlar. Bilirlər. İndiki müasir dövrdə, müasir təbabətdə bu arxa plana keçir. Hansı vaxtlarda yaxınlaşmaq lazımdır? Ümumiyyətlə, ayaq nahiyyəsində, bədən digər nahiyyələrində olduğu kimi ayaq nahiyyəsində ağırlıq, ağrı hissiyyatı varsa, hətta belə deyək, xarici simptomlar görsən məsələ, damar cərrahına yaxınlaşmaq daha məsləhətdir. Və biz onu daha dərindən yoxlayırıq. Yəni, Doppler müayinəsini hesabına daha dərindən yoxlayırıq, yaxşı mütəxəssislərə görə və təyin edirik ki, bunda başlayıb daxildə, yoxsa başlamayıb. Əgər daxildə başlayıbsa, öz profilaktik köməyimizi göstəririk və deyirik, nə edilmək lazımdır. Lakin, məsəl üçün, bu həddə çatmamışdan qabaq, digər həddə, məsəl üçün, yaxınlaşdıqda bu həddə də kömək eləmək olar ki, digər həddə gəlib çatmasın. Burada yenə coraplar rol oynayır, digər müalicəvi metodlar və gətirib axırda belə bir həddə çatmasın. Bu artıq gəlib haradasa əməliyyat fonuna gəlib çatır və
Amma ki, əməliyyatda daha yeni metodlar var, o aydındır, bu haqqında biz danışacaq. Mənə daha bir məsələ maraqlı, doktor. Kimlər risk qrupundadır? Yəni, varikoz xəstəliyi risk qrupunda olan insanlar kimlərdir? Kimdə daha çox yarama etmə? Biz girişdə bu haqda qısaca məlumat verdik. Əslində, tamaşaçılarımız, siz bizim söhbətimizə qoşula bilərsiniz. 012-404-31-15 nömrəsinə zəng edib, əgər damarlarınızda problem varsa, müraciət edə bilərsiniz, suallarınızı ünvanlaya bilərsiniz və ya Həkim İşi Instagram səhifəsində də suallarınızı SMS-lə yazıb göndərə bilərsiniz. Qonağımız Xətay Klinikasının həkim cərrah fibroloq doktor Məhəmməd Əfəndiyevdir. Buyurun doktor, kimlər risk qrupundadır? Risk qrupuna götürəndə əsas burada cinsi nəzərə almaq lazımdır. Yəni ki, qadınlar kişilərə nisbətən daha çoxdur. Bu faktı 3 qadından birində bu fakt rast gəlmir. Kişilərdə hardasa 10 kişidən birində. Və yenə qeyd etdiyimiz kimi burada iş prinsipi, həyat tərzi də böyük bir rol oynayır. Plus qadınlarda ən çox rast gəlməyə qeyd etmək olar. Onların məsələn, keçirdiyi hamiləliklər. Hamiləlik ümumiyyətlə, əgər gizli xəstəlik varsa, varikoz xəstəliyi varsa, hamiləlik dövründə provokasiyonluq üzə çıxır. Və yaxud da ki, bir törədici kimi də qeyd eləmək olar. Amma əsas bunlara qeyd eləmək olar ki, bunlarda nəsilliksə, yəni irsi olursa, bu provokasiya üzrə hamiləlik, məsəl üçün, provokasiya kimi qeyd eləyək də. Təkam verir sanki. Təkam verir və bunu daha da üzə çıxardır. Bunu qeyd eləmək olar. Kişilərdə yenə kim fiziki işlə çox məşğul olursa, məsələn, qaçmaqdır, gəzməkdir, bunlar da məşğul olursa, bunlar da risk qrupası aşağı düşür. Daha süs həyat keçirmək, məsəl üçün, pilləməyə meyli olan insanlarda daha çox üzə çıxır, qadınlarda da, kişilərdə də. Və risk qrupaları bunlardır. Plus, diabet xəstələrində, məsəl üçün, göstərtmək olar. Yarama ehtimalı daha yüksəkdir. Bəli, onlarda həm arterial vəziyyətdə, həm də venalarda böyük problemlər olur. Buna görə də hər kəs məncə, əgər belə deyək, bu həkimə müraciət etmək qərarını aldı. Deyək ki, bir insan izlədi bizim verilişimizi və özündə də bu varikoz genəlməni bilir, müşahidə edib və yaxınlaşdı sizə, deyək ki, və yaxud hər hansı bir damar cərrahına. Mən istəyirəm bir etap-etap tamaşaçılarımızı izah edək ki, hansı müayinələrdən keçməlidir mütləq, onları nələr gözləyir. Çünki bizim başımıza nə gəlirsə bilməməzlikdən gəlir, marifli olmamamızdan gəlir. İstəyərdim bu haqda da biraz tamaşaçılarımıza məlumat verək. Deyək ki, gəldim Xətay Estetik Klinikasına ki, doktor, damarlarımda varikoz genəlmə var. Məni nə gözləyir orada? Məlumat vermək istəyirəm. Hətta klinikaya gəlməmişən öncədə, ümumiyyətlə, bir irsinə, nəslinə nəzər yetirsinlər. Əgər babasında, nənəsində, ümumiyyətlə, anasında bu problem varsa, məsləhət ki, ümumiyyətlə, nə vaxtsa gəlib həkimlə məsləhətləşsinlər. Doktor, belə problem var, bizdə ola bilər və ona uyğun olaraq bunlara profilaktik nəsə bir kömək göstərə bilək, məsləhət eləyə bilək. Xəstə gəlib klinikaya yaxınlaşır, xəstə klinikada yaxınlaşır və baxırıq, vizual olaraq, ilkin olaraq xəstənin bir ayaqları nəzərdən keçiririk. Ondan başqa xəstədən anamnez toplanılır ki, irsiyyətdə var yoxsa yoxdur, nə ilə məşğuldur, ümumiyyətlə, hansı problemlər olub, hansı xəstəliklə keçir, bunlar nəzərə alınır. Və vizual olaraq görürük ki, bunun ayaqlarında problemlər varsa, Doppler müayinəsi mütləq göstəriş olur. Hətta kiçik bir sahədə damar olsa da, çünki müxtəlif nüanslarla biz rastlaşırıq. Doppler müayinəsi keçdikdə, həmin ki, Doppler müayinəsində damarların hansı səviyyədə olmağı, ölçülər nə səviyyədə olmağı, geriyə axın olunmağı, daha dərindəm deyək və yaxud da ki, dəri səthinə daha yaxında olan damarları, venosafeno magna belə deyək, bu da problem olmağını xəstə tam məlumat verilir və onun üzərində, onun əsasında xəstə deyilir ki, hansı xəstə üzərində müalicə prosesini biz görəcəyik və məsləhət edirik. Yəni, hansı müalicə metodu daha məqsədə uyğundur. Yəni, bugün sizin klinikanızda daha çox hansı müalicə metodlarına üstünlük verir? Çünki damar cərrahiyyəsi çox inkişaf edib bildiyim qədər ilə. Sizdə nələr var? Biz Doppleri görürük, yəni ki, Doppler müayinəsidir. Bu Doppler müayinəsində də texnika inkişaf elədiyinə görə, ümumiyyətlə, dünyada, tibbdə də böyük bir təkan olub. Nə qədər texnika inkişaf edirsə, tibbdə böyük bir yaxşılıq olur və tam müayinə eləyəndən sonra biz bildik nə səviyyədədir. Bizim klinikada ümumiyyətlə, klinikanın hər bir sahəsində belədir, bizim klinikada daha öndə gedən texnologiyalara daha çox diqqət yetirilir. İstifadə elədiyimiz texnika Alman texnologiyasıdır. Alman texnologiyasından istifadə olunur. Üstünlüyü nədir, doktor, bunun? Üstünlüyü ondan ibarətdir ki, dövlətdən adını çəkmək istəmirəm. İndi bilinir ki, Alman texnologiyası dünyada ən yaxşıdır və üstünlüklərdən biri daha gözəl həkim üçün rahat işləməsi, xəstəyə daha gözəl effekt verməsi, xəstəliyin yenidən yaranmaması, plus aparatın gec xarab olması. Bəli, texnika bez aparatı həm də ki, əməliyyat vaxtı fəsadların baş verməməsi. Ehtimalının azalması. Ehtimalı demək olar ki, sıfıra bərabərdir. Sıfırdır, çox gözəl. O səviyyədə, yüksək səviyyədə işlənir ki, belə. Nə iş görür bu aparat? Bu aparat nə iş görür? Bir dənə sizə məlumat vermək istəyirəm. Buyurun, buyurun, doktor, nə məlumat siz verin?
aşağı damarlarda, aşağı tərəflərin venalarında olan problemlər haradasa bir belə deyək, endovaziv üsulla, yəni ki, damar daxilində nəyisə yerilməyi və onun yandırılmağı, belə deyək, kateter deyək, işıqlandırıcı katerin yerilməyi 2000-ci ildən sonra başlayıb belə. Və burada müxtəlif, bunun da özündə də təkmilləşmələr olub. Təkmilləşmələr nədən ibarət? Daha öncə, məsəl üçün, belə bir quruluşda lazer çıxıb, belə deyək, və yandırılırdı. Və bundan sonra radio dalğalar vasitəsilə digər kateterlər çıxdı, belə, onlar vasitəsilə yandırıldı. Amma daha sonra ən son texnologiya bundan ibarətdir. Bunun üstünlüyü nədən ibarətdir? Məsəl üçün, biz görsək, yaxına göstərə bilərik. Əlbəttə, əlbəttə ki, amma çalışın ekrana toxunmayacaq bir şey olacaq. Amma İslam, biraz yaxından göstərək zəhmət olmasa ekranı ki, tamaşaçılarımıza daha aydın olsun. Bu prosedur haqqında məlumat vermiş olaq. Biz görürük, məsələn, öncə olan işıqlandırıcıda ancaq ön hissəsinə verir işığı və damarın ön hissəsini yandıra-yandıra çəkirlər arxaya. Və burada görürük ki, manövr ehtimalı çox azdır. Çünki bu damarın içindədir, damar da yumru şəkildədir, belə qeyd edək. İndi biz burada daha aydın görəcəyik. Amma yeni işıqlandırıcı kateteri vasitəsilə görürük ki, tam radial istiqamətdə, 1-2 radial istiqamətdə ön hissəsini zədələmədən kənarlar, bizə lazım damarın kənarları qısaldılsın. Qısaldılsın və çəkdikcə o yandırır və damarları bir-birinə birləşdirir. Damarın mənfəzini kənardan yandırır və öndə olan, məsəl üçün, bundan istifadə eləsək, daha ön hissədə olan bəzi digər, məsəl üçün, toxumaları zədələyə bilər. Deşə bilər, damarın divarını deşə bilər və zədələyə bilər. Amma burada o ehtimal yoxdur. O, ən son texnologiya. Ən son texnologiyadır, Alman texnologiyası və bundan da istifadə edirik biz. Bu müalicənin adı nədir, yəni belə demək olarsa? Endovaziv, ablasiya, əməliyyatı, belə deyək. Bu, necə aparılır bu əməliyyat? Ümumiyyət anestezi altında, yerli keytmə altında aparılır, yoxsa? Bu əməliyyat, ümumiyyətlə, endovaziv lazer əməliyyatı aparılır və əsas üstünlüklərindən biri ondan ibarət ki, müxtəlif yaş hədləri gəldiyinə görə onlara müxtəlif əks göstərişlər ola bilər, digər xəstəliklər. Ona burada aparılır yerli keləşdirmə. Yerli keləşdirmə aparılır və yerli keləşdirmədən də istifadə edilir müxtəlif dərmanlar və xəstə heç bir kəsik, tikiş və izi olmadan xəstə yarım saatdan sonra, məsələn, 2 gün bundan əvvəl etdi, yarım saatdan sonra dur, çıxdı, getdi evinə. Aha, dərhal evə yazırsınız. Bəli, bəli, evə yazırıq. Narkozsuz, qansız, bıçaqsız bu əməliyyat. Bəli, bəli, bəli. Klinikada qalmağa heç bir ehtiyacı yoxdur. Və normal iş fəaliyyətində də, əmək qabiliyyətində də mənfi təsir etmir. Sürücülər sabahsı gün işinə qayıda bilər, maşını sürə bilər. Amma yəqin ki, elastik corabları istifadə edirsiniz. Bəli, bəli. İndi aydındır. Əməliyyatdan sonra xəstələrə müvafiq profilaktik tədbirlər deyilir, neynəmək lazımdır. Ondan başqa corab geyinməlidir və bu cür proseduralardan xəstələr istifadə edirlər. Həkim müayənəsində olmalıdır, 2 gündən, 3 gündən sonra gəlib bir təkrar müayənə olunur. Dəyərləndirilməlidir, təbii ki. Mən daha bir məsələyə toxumaq istəyirəm ki, bu əməliyyatların keçirilməsində, ümumiyyətlə, damar problemlərini, məsələn, kimsə var, damarlarımla məşğul olmaq istəyirəm. Burada, özür istəyirəm. Fəslin əhəmiyyəti varmı ki, yayda mı etdirək, yoxsa qışda mı? Vüqar, deyirəm, ölçümüz eyni olsaydı, o kurtkanı giyinərdim. Buyurun, doktor, özür istəyirəm. Fəslin önəmi varmı ki, qış ayında aparsaq? Çünki də o elastik corablar yayda biraz çətinlik törədirdi, bu əməliyyatdan imtina edirlər. Yoxsa onu da mı düşünüb müasir damar cərrahiyyəsi? Ümumiyyətlə ki, məsləhətdir. Yayın o qızmar vaxtlarında, hansı ki, avqust, iyul ayları deyildi, o vaxtlarda əməliyyat məsləhət deyil. Əməliyyat bəzilərdə məsləhət ola bilər nəyə görə? Çünki, məsəl üçün, bəzi xəstələrdə endovaziv lazer ablasiya əməliyyatından başqa xəstələrdə məcbur oluruq əlavə olaraq fraksion lazer və skleroterapiya qeyd edilir. Məsəl üçün, bu cür damarlardır. Bəli, paralel aparılır, bəli. Və o cür xəstələrdə, məsəl üçün, məsləhət deyil ki, o isti aylarda corab yenisinlər. Məsləhət əsas odur ki, soyuq aylarda, yaz, payızda, belə vaxtlarda daha yaxşı məsləhət. Məncə də, çünki bu varikoz... Həm isti saxlayır, həm də ki, müalicəvi tədbirdir. Bir gülləyəndən iki dovşan vururuq da, həm qalqot qalmaq məcburiyyətində deyilik. Və daha bir önəmli məqam, təbii ki, varikoz xəstəliyi xanımlara xüsusilə çimərlik dönəmində çox böyük diskomfort yaraşadır ki, onlar çimərlik paltarı geyinə bilmirlər, utanırlar, çəkinirlər. Amma qışda bu əməliyyat olunsa, artıq yaya da öz
hazırlıqlarını görmüş olurlar ve yayda çok rahatlıkla bu... Esasen indi müraciət edirlər ki, doktor, bəs yaya lazımdır. Bəli, gəlirlər də, yaxınlaşırlar, tam köməkliyimizi göstərdik. Aydındır. Əziz tamaşaçılarımız, siz bizim söhbətimizə qoşulmaq istəyirsinizsə 012-404-3115 nömrəsində zəng edə bilərsiniz və ya Həkim İşi Instagram səhifəsinə öz suallarınızı SMS vasitəsilə yazıb göndərə bilərsiniz. Qonağımız Xətai Estetik Klinikasının həkim cərrah flebologu doktor Məhəmməd Efendiyevdir. Biz bugün damar cərrahiyyəsindən danışırıq, varikoz xəstəliyindən danışırıq. Sizin də suallarınız varsa buyurun, ünvanlayın. Daha bir sualı belə olacaq sizə doktor. Əks göstəriş var mı ki, kimlərə bu əməliyyatı aparmaq, icra etmək olmaz? Əks göstərişlər var. Əks göstərişlər, belə deyək, hamiləlik vaxtı əks göstərişdir. Daha məsləhət olar ki, hamiləlikdən öncə bu problemlər yerinə yetirilsin. Yəni ki, hamiləlik vaxtı bu prosesi eləmək düzgün deyil, bu əməliyyatı. Və əgər hamiləlik vaxtda olunmursa, hamiləlikdən öncə və hamiləlikdən sonra daha böyük fəsadlar törədir. Budur. Ayaqda olan, məsəl üçün, bəzi xəstəliklər var ki, dəri xəstəlikləri, onda məsləhət bilinmir. Məsləhət ki, vaxtında o həmki dəri xəstəliklərin müalicə olunsun belə. Və ürək çatışmazlığı və digər belə ağır xəstəliklər. Adətən belə deyək, 95% hallarda rahat etmək olur. Çox gözəl. Heç bir problem olur. Bəli, bəli. O zaman görək Elnarə xanımın sualı nədir? Telefon xəttində dinləyici tamaşaçımız var. Elnarə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir xanım. Buyurun, sualınızı ünvanlayın həkimə. Mənim sualım həkimədir. Buyurun. Həkim də salamlayıram. Əleykümə salam. Mənim burada ayağımda damar çıxdı, varikozdur. Ayağımda, sağ ayağımda məndə şişlər olurdu. Onu müalicə eləmişəm, gedib intihası gəlir. Yəni, onu cərrahi yoluna yox, müalicə üsulundan aparmaq olar. Aydındır. Yenə də hər kəs cərrahədən qorxur nədənsə. Yox, qorxurlar. Təşəkkür edirik zənginiz üçün. Bir tərəfdən düz edirlər. Yəni ki, cərrahi, bir ən aydınlaşma verim, xanım da biləcək. Yəni, cərrahi metod belədir də, yəni ki, çox manövr eləmək olmur, çox damarları söndürmək olmur. Hansı ki, daha gözə görsən, daha böyük damarlar ləhv olunur və digər damarlar qalır. Ona görə təkrarlar yaranmaq olur. Xanımın məsləhət odur ki, klinika yaxınlaşsın, baxaq və cərrahi yoldan yox. Bu da lazer metodunu, endovaziv lazer ablasiya metodunu belə deyək də, cərrahi metoda kimi qatmaq olmaz. Sırf, belə deyək, qansız olur. Bir prosedur da deyə bilərik buna. Prosedur kimi demək olar. Yəni, bunu cərrahi əməliyyat adlandırmamaq olar. Prosedur kimi demək olar, biz daha dərinə yaxınlaşırıq, daha sterilizasiya fikir veririk, daha çox müayinələrdən keçiririk və sonra əməliyyatı götürürük ki, ümumiyyətlə, heç bir problem olmasın. Amma bu əməliyyatxanada aparılır da, bu prosedur təbii. Sırf əməliyyatxanada aparılır, digər əməliyyatlarda necə sterilizasiya olunur, elə aparılır və yüksək şəkildə, belə deyək, anestezioloq da olur, nəzarətində olmalıdır. Yəni ki, tam müayinə olur ondan sonra. Plus, əməliyyatdan qabaqda, yəni tam analizlər olunur, ürək yoxlanılır, kardiogramı çəkilir və kardiologun baxışından sonra, tam icazə verindən sonra əməliyyatımıza götürürük. Amma xəstə yarım saatdən sonra evinə gedir əməliyyat. Təbii ki, mən hər zaman deyirəm ki, hər bir həkim istəyər ki, öz pasiyenti ondan razı getsin. Heç kim istəməz ki, xəstəsi ondan narazı qalsın. Və bugün tibb çox inkişaf edib və şükür Allaha ki, Azərbaycanda da çox inkişaf edib və Xətai klinikasında buna nümunə gətirmək olar ki, həkimlərin komfortlu çalışması üçün biz bütün lazım olan avadanlıqlarla təchiz olunuruq. Çünki bu sabah həm klinikanın imicidir, həm həkimin adıdır. Hər kəs istəyər ki, xəstəsi razı geçsin. Risk necə ki, yolda gedərkən ehtimal var ki, bizim ayağımız burxuları yıxıla bilərik. Hər bir işin riski var. Yəni, biz evdən çıxanda geri dönməyəcəyimiz riski hər zaman var. Buna görə də burada biraz daha həkimlərə güvənməyimiz çox önəmlidir. Çünki biz biraz nədənsə güvənsizdik. Çox təəssüf edirəm buna. Bunun üçün də biz çalışırıq həkim işində sizi maarifləndirək ki, siz maksimum maariflənəsiniz. Daha bir tamaşaçımız yazıb ki, xanım, salam. Mən 2 il öncə skleroterapiya elətdirdim, amma yeni damarlar yaranıb. Bu mümkündürmü? Yaranıbsa, deməli, mümkündür. Bəzən olur amma belə skleroterapiya edirlər və daha sonra yeni damarlar yaranır. Burada belə bir nüans var. Məsələn, xəstə gəlir, baxırıq ki, ayağında xırda belə bir damar var. Məsələn, bu cür damarlar skleroterapiyalıqdır. Bunun təkrar əmələ gəlməməsi üçün müayinə metoduna, doplerdə biz baxırıq daxili damarda problem var, yoxsa yoxdur. Əgər daxili damarda problem varsa və yaxud da ki, problemə doğru gedirsə, bu cür damarları ancaq skleroterapiya eləmək yenidən yarama ehtimalı artırır. Haradasa bu nahiyyədə də olmasa, buna yaxın bir nahiyyələrdə yenidən damarlar çıxırlar, set şəkildində. Yəni, bu həmin əməliyyatın uğursuz nəticəsi deyil, sadəcə yeni damarlar yaranır. Burada tam uğursuzluqdan söhbət gedə bilməz. Ola bilsin, indi yəni ki, müxtəlif insanlar, müxtəlif həkimlər müxtəlif işlər görürlər. Uğursuzluqdan söhbət gedə bilməz. Bəzi hallarda, məsəl üçün,
böyük bir damar görsənir, onu skleroterapi edirik. Skleroterapi etdik. Məsəl üçün, bu nahiyədə bir damar skleroterapi etdik, bunlar görsənmir. Və buna gələn şaxələr nə vaxtdan sonra üzə çıxa bilər. Bu da çox az bir hallarda olur. Məsləhət odur ki, daha dərindən yoxlanılsın, yoxlanılan sonra skleroterapi olunsa daha yaxşı olardı. Xəstələrin özləri istəmirlər. Deyilək ki, bir an damarımı görürsən, iğnə vur, qutarsın, geçsin. Daha dərin müayinə istəmirlər. İstəmirlər. Bəli. Aydındır. Yəni, daha çox estetik tərəfinə yanaşırlar bu məsələ. Estetik də burada belə deyək ki, ən yaxşı yenə Alman preparatından istifadə olunur, bizim klinikada olunur. Biz skleroterapi olunması olan xəstələrə müxtəlif tür yanaşırıq. Kompleks götürürük. İynə ilə skleroterapi eləmək mümkünsə də edirik. Və daha ən kiçik, ən kapilər, kiçik kapilərləri deyək, onları iynə ilə götürmək mümkün deyil. Onda biz istifadə edilir, minnətdarını bildirmək istəyirəm Xətai Estetik Klinikası müdiriyyətində. Çünki ən son texnologiya olan fraksion lazer aparatı alınıb və onun vasitəsilə daha xırda damarlar ləğv edilir. Yəni, kompleks işləyirik. Onun da ki, kosmetologlar işləyir. Xəstə gəlir mənim yanıma, daha böyük damarları mən götürürəm üzərimə və deyirəm necə eləmək lazımdır. Daha xırda damarları isə kosmetolog onun üzərində işləyir. Aydındır. Rəna xanım, hər vaxtınız xeyr olsun. Rəna xanım. Bəli. Hər vaxtınız xeyr olsun. Salam, əleyküm. Canlı yayımdasınız. Buyurun, sualınızı ünvanlayın. Həkim eşidir sizi. Məndə xəstəlik. Buyurun, buyurun. Salam. Salam, salam. Buyurun, əleyküm, salam. Sıxan, məndə ayağımda problem var, şiş var idi, heç fikir vermədim o şişə, qızarırdı, qarşınızdı, ayaqda çox gəlirdim. Qəfildən oradan nəsə balata bir deşi açıldı, nə qədər malicə ora-bura alınmadı, sonra su gəldi. Sonra su gəldi, sudan sonra başladı böyüməyə. Neçə yaşınız var, Rəna xanım? 51. 50 yaşınız var. Yanaşı olaraq hər hansı bir xəstəliyiniz varmı? Yox, ayrı bir xəstəliyim yoxdur. Şəkərli diabet falan yoxdur ki? Yox. Sizin sualınız olacaqmı? Yoxdur. Aydındır mı sual? Sual aydındır, doktor. Rəna xanım, təşəkkür edirik əzizim zənginiz üçün. Biz indi sizin sualınızı cavablandıracaq. Deməli, 50 yaşında. Aha, 50 yaşında sual da aydındır yəqin ki. Varikoz xəstəliyi haqqında danışdıq. Onun ağırlaşmaları var. Ağırlaşmalarına xanım qeyd elədiyi kimi çox güman ki, odur. Varikoz xəstəliyində adətən trofika yaralar əmələ gəlir. Trofika yaralar əmələ gəlməsində yenə səbəb nədir? Xəstənin həkimə gec müraciət eləməsi, vaxtında müayinə müalicə olunması və olmaması və ondan ibarətdir. Və yaxud da ki, müalicə yazılıbsa, onun düzgün yerinin yetirilməməsi. Trofika yaralar nədən ibarət olur? Çox kimi xanımda odur, çünki ayağında varikoz xəstəliyi var idi. Trofika yaralar da səbəblərlə nədən olur? Ətrafda qan dövranı pozunluğa əmələ gəlir, süsluq əmələ gəlir damarlarda. Və dəri başlayır, hansı belə deyək, sadə edilsə, iyilməyə başlayır. İlkin olaraq qabıq, qızartı, necə ki, xanımda olub və ondan sonra həmki yerin iyilməsi və trofika yara, sağalmayan yaralar əmələ gəlir. Və yaxud da ki, sağalsa da çox çətini sağalır və yenidən əmələ gəlir. Yəni, səbəb burada varikoz xəstəliyi olur. Yəni, bu ağırlaşmasıdır. Ağırlaşmasıdır. Müraciət edə bilərmi, Rəna xanım, sizə yoxsa necə? Tam müraciət edə bilər. Yenə də burada lazer metodundan istifadə eləməklə. Mən sizə bildirmək istəyəm, köhnə cərrahi metoduna, lazer metodunun arasındakı fərq burada nədən ibarətdir? Adətən cərrahi metodda, bu trofika yaralarda gözlənilir ki, yara uzun müddət ərzində sağalsın, qurtarsın. Çünki müdaxilə eləmək olmuraq həmki yara nahiyyəsinə. Və ondan sonra həmki xəstəyə hansısa bir cərrahi müdaxilə olunsun, damarları təmizlənsin. Lakin isə, lazerdə isə, ilkin olaraq venalar lazerlə ləğvə edilir, yandırılır və ondan sonra yara daha tez sağalır və yaxşı olur. Aydınlə, təşəkkür edirəm doktor studiyamıza gəldiyiniz üçün. Sizlərlə isə sağollaşırıq əziz tamaşaçılarımız. Özünüzə yaxşı baxın, sağlamlığınızı sağlam ikən qoruyun, salamat qalın.